Şamaxı rayonunun Meysəri kəndində ikinci üzüm və şərab festivalının açılışı olub. Festivalda nələr yaşanıb? Qonaqlar daha çox nəyə maraq göstərib? Sujet izləyək. Festivalda ölkəmizin müxtəlif bölgələrindən olan üzüm emalı və şərab istehsalı zavodları tərəfindən müxtəlif çeşidli şərablar nümayiş edilib. Degustasiyalar, yarmarkalar təşkil olunub. Əsas məqsəd isə ölkəmizdə üzümçülük sahəsində görülən işlərin geniş ictimaiyyətə təqdim edilməsidir. Üzüm və şərab festivalının Şamaxıda keçirilməsi heç də təsadüf deyil. Çünki Şamaxı Azərbaycanın aparıcı aqrar rayonlarından biri olmaqla yanaşı, həmçinin üzümçülük diyarı kimi tanınır. Azərbaycan dünyaya tanıdan üzüm sortları məhz Şamaxıda xalq seleksiya yolu ilə ərsəyə gəlir. Üzümçülük sahəsində zəngin və qədim ənənələrə malik Şamaxıda üzüm və şərab festivalının keçirilməsi bu sahəyə öz töhfəsini verir. Festivalların tez-tez olması sizcə yaxşı bir təşəbbüs? Əla, mən görəm hamı məmnundur bu festivalda. Çox gözəl keçir. Baxın, hamının əhval-ruhiyyəsi superdir. Festival çərçivəsində təşkil olunan sərgi, əyləncə, piknik, suvenir və kulinariya zonaları da diqqətdən kənarda qalmayıb. Tədbirə mindən çox yerli və xarici qonaq qatılıb. Belə festivallar çox olsa çox sevinərik. Uşaqlara da, özümüzə də, yəni çox maraqlıdır həqiqətən. Ən azından görmədiyimiz, bilmədiyimiz şeyləri yəni öyrənirik. Naxçıvandan gəlmisiniz. Bəli. Festival üçün. Bəli. Ayla, necədir təəssüratlar? Təəssüratlar çox yaxşıdır. Əla, Azərbaycanda belə tədbirlərin keçirilməsi, xarici qonaqları dəvət edilməsi həqiqətən ürək açandır. Festivalda ilk dəfə olaraq Xocavənd rayonunun Tux qəsəbəsində yetişən xındoqlu üzüm növündən əldə edilən şərablar da nümayiş olunur. Azərbaycan həm şimal, həm qərb, həm canub ərazilərində şərabçılıq və üzümçülük ənənələri mövcuddur. Məhz bu ənənələrdən istifadə edərək ölkəmizdə şərab turizminin inkişaf etdirmək üçün böyük bir potensial var. Qeyd edək ki, Dövlət Turizm Agentliyi və Şamaxı Rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə baş tutan festival sabah başa çatacaq. İsmail Əmirli, Ülker Əliyeva, Sənan Kərimli, Sənan Bəhrəmli, ATV Xəbər, Şamaxı.